Salam, hər vaxtınız xeyir. Gözəl pastevi izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Hə, əzli izləyicilər. Bu günləri mənim əlimə bir arvel arxasını göstərirəm. Bir 15 şəkil düşüb və bir dənə video görüntü. Görün ki, ay gözəl pastevi izləyicilər, ay analar, bacılar, əmilər, dayılar, qardaşlar, bizim hakimiyyət, bizim məmurlar, bizim nazirlər, adi bir küçə uşağına möhtac qalıblar. Başlayaq. Görün nə yazılıb. Polisə dəstək. İsmail Zalov. Polisə dəstək. Yadınıza gəlir əzləyəcəl. Mən yaşlı olanlar, bu yaşı uca artıq 50-yə haqlayanlar. Qabaq sovetin vaxtında görürdüm polis Uçaskova gedirdi. Yanında indi məktəblilər də gələ bilər böyük bir vəzifə atdı. Paveska vurmuşlar. Drujinik. Və polisə dəstək. Və 41-45-də özləri kimi şərəfsiz bir qeyrət bir də özləri olublar. Bu ruslardan ki keçib satılırdılar nimeslərə ya polisay polisay. İsmail Zalov 21-ci əsrin Azərbaycanın polisayı. Bunu qoyduq qırağa. Əzləyəcəm. 3 gün olar mənə bir 20 saniyəli video. Xaş eləm bir dənə ona diqqətlə qulasın. Ay bədbaxt millət, şərəfsiz insanlar bəzi adlarını qadın qoyaraq, mitinglərə çıxaraq və tənqid edir. Var olsun o insanlara. Ağla gəlin, namusa gəlin, qeyrətə gəlin bu dövlətin. Dövlətin qədrini bilir. Hə, əzləyəcələr. Eşitdiniz də. Şərəfsiz insanlar, mitingə çıxan qeyrətsiz qadınlar, sənə bu danışığı povd verən, şərəfsiz insan onun nəsilləridir. Deyir sənə, mitingə çıxan qeyrətsiz qeyrətiz olsun qadınlar. Mənim sənin ananla işim yox, yaşlı olar. Bəlkə də mitingə çıxan analarımız, bacılarımız, başları bağlı xanımlarımızın olan, hətta orada çıxan balaca məktəblinin onun qeyrəti, namusu İsmail Zalov sənin nəslindəki qadınlarda ola bilməz. Ay oğraş, sən kimsən ki, sən Azərbaycan xalqını, özün Yahud əsillisən, %100. Bəli, 41, bəli, bu 44 günlük müharibədə Yahudi qardaşlarımız bizə böyük kömək elədi. Səni kimi oğraşlar Yahudi xalqına ləkədir. Şərəfsiz, yəni mitingə çıxan analarımız, bəlkə də nə qədər şəhid ailələrinin anaları, bacıları, qazilərin anaları, bacıları, hal-hazırda döyüşdə olanların anaları, bacıları, onlar çıxıb haqlarını, onlara qarşı olan haqsızlıqları tələb edirlər. Deməli, onlara deyirsən, qeyrətiniz olsun. Be qeyrət, İsmail Zalov, həmin o şəhidlərin anaları, 44 gün o döyüşdə ki, qanlarını, canlarını töküb şəhid oldular. Həmin o dediyin anaları söylediğin balaların hesabına 7 torpağı aldılar, şərəfsiz. İndi gəl, keçək əsas məsələyə. Görək sənə bu yolu, bu povudu kim verib ki, sən belə qudurmsan. Başlayaq. Sən Elmlər Akademiyasında Ramiz Mehdiyevlə necə gedib onun kabinətdə çıxmışsan? Bu mu sənə povudu verib? Qoyaq qaxa. Bəlkə Ali Məhkəmənin sədri Ramiz Rızayev, bəlkə bu sənə povud verib? Deyirəm, bəlkə Milli Məclis spikerin mavini Adil Əliyev mi sənə povud verib? Hə, deyirəm, bəlkə banditizmin təzə rəisi, təzə də adını bilmirəm, bəlkə o povud verib? Yox, yox, bəlkə yapın sədri verib, əlidir, nədir, o.
Deyirəm, bəlkə köhnə qaçqın kom bu da əlidir, bəlkə bu povud verib ki, analarımızı, bacılarımızı Azərbaycan xalqını təhqir edən. Aşı yox ha, birdən onlar döyürlər. Mikail Cabbarovalar birdən sənə povud verən. Bəlkə Kömrük Komitəsinin sədri Səfər Mehdiyev o povud verir. Deyirəm, yox ha, mən elə gəlir Azərbaycanın Don Karlyonu MCS'in böyüğü, deyirəm, bəlkə Kemaləddin Heydarov verir. Ortaya sual çıxır. Bu boyda nazirlər, məmurlar, adi bir küçə uşağı, ali təhsili olmayan şərəfsiz beqeyrət bu boyda məmurların kabinetindən necə getdi çıxdı? Necə gedib o kabinetə çıxıb görən, hə, əzləksən? Sizin hansı biriniz bir şikayəti üçün qəbul şöbəsə gedib çıxa bilmir? Amma həmin bu gözü ilə görən Azərbaycan çörəyini yiyib suyunu içən beqeyrət görün kimlərlə bir daha göstərəcəm Kemaləddin. Kömrük Səfər Mikail Cabbarov Qaçqın Kom Əli Yapın Sədri Əli Banditizmin rəisi Adil Əliyev Ali Məhkəmənin sədri Ramiz Rızayev və qoca şərəfsiz Mazelli. Sual ortaya çıxır, bu kimdir? Bunu kim gətirdi ortaya çıxartdı ki, bu şərəfsiz bugünkü gün Azərbaycan xalqını təhqir edir. Azərbaycan ağbirçəklərini, analarını mitinə çıxanlara deyir, qeyrətviz olsun. Hə? Ağatlı adam, Azərbaycanın prezidenti İlham Əliyev. Bir ara Sərçabaş Əli Həsanov. O başladı burdan Avropada yaşayan mühacirlərin analarını, bacılarını söyməyə. Onlar da neynəmədilər? Əli Həsanovun, Sərçabaşın, bəylərin və burada bu şəkildə olan məmurların yox, sənin ölən nərvi, sənin ailəri söyməyə başladılar. Bunu kim yaratdı? Həmin Sərçabaş Əli Həsanov. Yaxşı. Bir aradır söyüş kampaniyası yığışılıb. Haqsız olanda söyüş kampaniyası olur. Bunu kim yenə ortaya gətirdi ki, 3 gün bundan qabaq Azərbaycan xalqını təhqir eləyir. Azərbaycan analarımızı, bazılarımızı mitingə çıxıb haqqını tələb eləyənlərə qeyrətimiz olsun deyir. Hə? Polisay qoluna qırmızı bağlayan şərəfsiz. Bəlkə də Qarabağ müharibəsinə səni də aparsaydılar. Vallah Erməniyə tərəf keçib Azərbaycanların yerini deyən oğraş. Gözü ilə görən peysər oğraş. Bax, bu boyda məmur nazirlərin kabinetində oturan şərəfsiz. Bu necə olur? İndiyənə kimi bayaq dedim bir deyirəm. Bir adamın bir şikayəti olanda bu gördüyümüz məmurların hansınız kabinetində gedib belə yanaşı deyana bilmişsiniz? Bu izləyicilər, barmağınızı qatlayın ki, biriniz gedib bu kabinetdə, bu nazirlərin, istəyir Adil Əliyevin, istəyir Ramiz Rızayevin, istəyir Ramiz Mehdiyevin, istəyir Səfərin Mehdiyevin, istəyir Kemaləddin Heydarovun, istəyir Banditizmin rəisi, istəyir Yapın sədrinin, istəyir Qaçqın Komun sədrinin, İstəyir, hansının kabinetində gedib girə bilmişsiniz? Heç birini. Ancaq və ancaq ərizələr və şikayətlər qəbullar şöbəsinin balaca birinci mərtəbəsində otağını görüb və dala qayıtmışsınız. Və əlinizdə gecəykən ümidli olub məktub yazıb gəlib dəmir poçta atmaqdan başqa heç nə görməmişsiniz. Amma adi bir yahudilərə qrubu olun. Sağ ol, ben bunu deyəsəm, niyə görə dedim qurban olum? Çünki biz 44 gün
mübarizede Yahudiler bize kömək ediblər. Amma bu Yahudi deyil. Bu, bunun milleti yoxdur. Bugünkü gün ikinci kərəm deyirəm. Azərbaycanın çörəyini, Azərbaycanın suyunu içəsən, Azərbaycanın dövlətinin büdcəsinin hesabına sən şərəfsiz, sən beqeyrət pul qazanır və sonda çıxıb belə mi deyəsən? Ayvət vaxt millət, şərəfsiz insanlar bəzi adlarını qadın qoyaraq, mitinglərə çıxaraq və tənqid edir. Var olsun o insanlara. Ağla gəlin, namusa gəlin, qeyrətə gəlin bu dövlətin. Bunu maliyyələşdirən oğraş, bunu maliyyələşdirən şərəfsiz, bunu maliyyələşdirən arvadının başını tutan bu söydüyü insanlar Azərbaycan vətəndaşı deyilmi? Bu söydüyü mitingə çıxan analar, bacılar, yaşlılar, başı hicablılar Azərbaycanlı xanımı gəlini deyilmi? Hə? Bunu maliyyələşdirənlər. Bəlkə Maksud Mahmudov yenə yalan danışır. Bu şərəfsiz nə qədər oğlanları içəri saldırtdırıb. Bu şərəfsiz məndə olan məlumata görə Elvin İsayev tutulub gələn samolyotda gəlib. Kimdir bu? Bunu kim Azərbaycan məmurlarının yanına belə gətirib qoyub? Ağatlı adam mı? Birinci vice speaker mi? Yoxsa bunların içində olan gözə görünməyən məmur mu? Kimdir axı bu adam? Bu adam kimdir? Nəçidir? Haradan bu gəldi, çıxdı? Bax, bu sual maraqlıdır. İlham Əliyev, mən həmişə danışanda bəziləri elə bilir ki, mən sənə yaltaqlanıram, qətiyyən yox. Cəmi dünyadan keçənlərə Allah rəhmət eləsin. Cəmi, mən həmişə bunu demişəm. Allah, çünki haqq dünyasındadırlar. Yaxşı da, pis də haqq dünyasındadırlar. Bir daha deyirəm, sən o sərsəbaş Əli Həsanova necə başlayıb söyür deyə, bütün ölüvədir və o söyürdü. Güclən gücə indi biraz sakitçilik olub, söhüş kampaniyası yıxışılıb. Söhüş kampaniyasına birinci hakimiyyət başlayıb Əli Həsanov. Eləcə də indi İlham Əliyev bu şərəfsiz Azərbaycan, əgər sənin kimliyində, sənin 76% seçkilərdə səs yığın Azərbaycanın prezidenti oldun. Əgər səni bu şərəfsiz xalqıvı, analarını, bacılarını, əmlərini, daylarına deyir ki, şərəfsiz, qeyrətviz olsun təqdir eləyirsə, bunu indi, bu da çatmadı, eşitdin. Bunun qabağını almırsansa, belə peysərin qabağını almırsansa, deməli bunu ortaya sən çıxarmısan. Bax, mənim sözüm bu olacaq. Ölüsünə, evindəki arvadına, anasına, bacısına, qızına hörmət qoyan heç vaxt başqasının nə ölüsünü, nə anasını, nə bacısını, nə qızını söyməməlidir. Bax, sən başlatdırırsan bununla, söydürürsən zavallı, haqqı deyən xalqı və haqqı deyən xalq sənin ölüvü, sənin ailəvi söyür. Sağ olun, əzizlər.